Yayımın baş sponsoru Bizon. Xüsusi sponsorları Qardaşlar Mebel, Baku Holiday Travel, Master Tools. Sponsor Slim Way kapsulları. Bizon White Diamond. Asıl premium. Keşfet. Seni zamanında görüp gözlerim, bahtimin olduğunu unutmam seni. Donu böreğimde kalıp sözlerim, dinle sevgilim. Al eline bir çiçek, kır onu da çeyleçek. Yolla sevip sevmeyi, sevip sevmeyi sevmese. Tekrar et bir daha, al eline bir çiçek. Çay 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 çay. Murat. Kardeş biraz ayıp oldu ya. Ben şuman gideyim. Ay kardeş ne ayıp olası. Yad adam böyle bir mi oldu? Sabırlı ol. Bir mi oldu? Ay Nizat. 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 Oyan mı? Kardeş oyan mı? Ben şuman gideyim. Ay kardeş bir gözle de sabırlı ol da. Ay. Nizat, gözler sen. Ay Cüneyt bacı, canım bacı. Ay Cüneyt. Cüneyt. Haa. Sen başına bir tane, bir tane Nizat'ı oyat da. Özüne yığırsan zəh çatmır. Zəh vurmamışam, ne sizdeyim, buradayım. Bir tane oyat, sen səsinə durar. Nizat. Abala, dur. Nizat. Ay Nizat. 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 Üçtan başında sen için kabağa salazım Naruto. Yok görürüz. Ay Nizat. Ne bir dakika da iyi. Sağda bak bir. Seher hele teze marakat edilir. Hele tam açsın. Ne de seher seher. Ne sokurum sana yer otağa. Sen zanşı ile, kardeşe bir tane 4 mat 30 rapi var üstünde, bir tane kardeşin pulunu ver, geçsin. Hem de var idi, prostu hara koydum bilmiyorum. Yok hemen, otağımı səhv salmışam hemen, harada yatmışam hemen. Bu kim de? Özüm gelmeyen kazmışım, bu kim de yanına dörtlük getirirsen? Yad adam da öyle, necə taksi şoförüydü. Taksi şoförüydü, gelsin burada uzansın. Yani... Ne kadar sen otomda? Beni özü getirdi. Kulağı hasta. Üstümde hırda olmadı. Dedim gözde getiririm. İnanmadı. Gördü cürdü içeri. Sen bir tane... Etibarın yoktu da. Etibarın yoktu senin. Beşlik ver. Bir tane beşlik ver. Promo verim kardeş geçsin. Ver. Yalnız işi de burada. Götür. Payınızın artık olsun. Gözü hırdan getiririm. Sen hırda da lazım. Ötü çekip burada. Sağ ol. Buranın emali borçlu, sen piyada kesilir döndürmüşsün. Haberim var. Bana hırda bırak, ben sütafor koyacağım. Sırbaşma, ben de gözlerim. Ben sırbaşma, ben sormuşsun ya yatağı. Ben de geldi, yeme daha seni. Yine ne yapacağım sen, gel serser. Gara, beynimin içi partlayır. Canım için böyle. Gece deyən çox içir, sən əl ətdin. Bu da babak belə xəştəndə axı verir yeyməyini, etsinməyini. Saçına bak, özü qırxan adam deyil bunun. O ki qaldı içi yapılmıyorsun. Deyirəm ki, beynimin içi ideyayla partlayır. Ne deyorsun da, ne? Ben danış öyle deyim. Bir kısa o tərəf elə, rahat oturum danışım da. Onsuz da, benim ömrümə günüm oturmuşsan da. Bir dənə yatağım var, danış da. Bir qarış yer verəsən da, sən zanını qoy rahat danışam. Danış görürüm, ne deyorsun? Qara, beynim partlayır sən öl deyirəm, Elon Musk var ya. Elon Musk. WhatsApp'ımı dağıdır ki, ne oldu? İdeyanı ona desem, göydəcə qapacaq. Kimizin canı düşəcək qabağa. Ama ben belə yiyirsəm, sər. Elə belə adam da ölüyor mu? Yaşı ölüyor mu? Belə. Yatır iyi. Kulaq əsincan, sənin o işlədiyin mebel yeri var ya.
orada bir 200 dənə kutu düzəltdirə bilərik. Kutu yox, sənə bir qəşəng bir tabut düzəltdirə bilərəm. Verirsə nə kutunu? Qaqa, şəhərin müxtəlif yerlərdə nəzir kutusu qoyacaq. Mayası yox, bir şey yox. Bircə dənə inkasator lazımdır bizə. Gecə çıxsın, pulları hopdum, yığsın, gəlsin. Sən eşdirsən də dəyək, nə danışın? Eşdirəm. Ola bilər səhv eşdirəm. Yox, yox. Nəzir kutusuna da, nəzir işlərəsən? Nəzir də bildiyin nəzir kutusu. Sən onsuz da heç narahat olma. Mən bir dənə səndən canı qutarım, mənim elə özüm gedib bir nəzir verəcəm. Nə qədərsən? Nəzir. Ay, yaşa. Bax, indi həmin o nəzir kutusunu biz özümüz istehsal eləyəcək. İşin də başında dururuq özümüz. Əlimiz təmiz, ayağımız təmiz. Ma baxıq. Bir şey deyə dur, ha. Pul qazanacaqdan, ha. Deyirəm, sən də laf tənbəlləşibsən, ha. Sən canı qürur eləmə. Qürur eləmə. Ha, yaxsan da nə görə? Sənin də elə lazımsız yerlərdə qürur eləməyin tutur, ha. Ha, yaxşı. Sən yat da. Sən onlar... Ümumiyyətlə, bir dəfəlik yatasan, onlar elə. Şeylər qırılsın. Deyə, Səmin biri buradadır da. Qırılır. Qırılmıram. Səni sevmir, sevməsən, təkrar et bir də. Hala, qardaş. Bu da sənin geniş haqqın. Sağ ol. Sağ ol. Burada işləyirsən? Harada? Masir Tulsa işləyirsən? Hayır, hey, qardaşım. Mənim qaratam yoxdur. O buranın rəhbəridir. Müdürüdür buranın. Qardaşın səni gözləyir. Qardaşım, biz niyə harada qardaş olduq bu bir? İkincisi, sən məni niyə burada gözləyirsən? Özüm aparacam da səni. Hə, qardaş, gəlin aparsan, sən də... Qaynatamın yanına gəlmirsənsə, yaxşı pulla çıxacaqsan. Ona görə səni gözləyirəm. Danışanım az idi, sən də bir tərəfdən. Hə, qardaş, mənim qaynatama heç bağlantım yoxdur. Mən nə eləmişəmsə, öz gücümü eləmişəm. Başa düşürsən, əlimin qabarı ilə, alnımın təri ilə. Başa düşdün? Başa düşdüm, başa düşdüm. İndi qaynatamın yanına gəlmirsənsə, hər halda sənə əli boş yola salmayacaq da. Gözləyirəm səni. Hə, qardaş, sənin məqsədin nədir? Nəsə məqsədin? Deyirəm, işin yoxdur da. Öz gücümü edirəm hər şeyi. Əlindəki pasterdi model telefondan bilinir elə. Nə eləmişsənsə, öz gücümü eləmişsən. Hə, qardaşım, kreditdir. Nə var ya bunu almağı? Ay, bax, kredit verəndə mən, qardaşım. İnandım. Sən zəni inandın, nə olar? İnandım. Nə olar, xarşəm inandım. Mən, bax, ürəndə qalacaq, nə olar? De, sən öyle inandın. Yo, inandım. Ya, yaxşı, sikir. Gözləyirəm səni. Nə məcburdur səni mən kreditdən alıram, nə məcburdur? Sonra bunu onun burnu ağızına düşür. Qada, tüşət də. Gözləyirəm səni. Gözləyirəm, ha! Namih müəllim, deyəsən bu rəngi alırıq ha. Bax, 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 buna bax, buna bax. Əla, əla, qəşəng, qəşəng. Xoşum gəldi, bax, başqa məsələ. Yalım yaz. Nə təsəl bilirəm? Sağ ol, bala. Cünel yığmışdı ki, nəsə məndən vacib işim var. Haycan. Başqa bir söz demədi. Başqa sözləndə, başqa nə demişdiniz ki? Yağın abur eləyib, da abur eləyib, sağ deməyib. Ola, mənim pulum hanı? Gündüz əmr, yəni, özünüz əlvizlə pulu saydınız, verdiniz ələddirə. İndi gəlib pulu məndən istəyirsiniz, məndən tələb eləyirsiniz. Yəni, qalmışam belə. Sən burada mı sizli bizli danışıb özünü mənə mədəni göstərmək? Mənə fərqi yoxdur, erkəksənsə, dişisənsə pulumu ver. Eşitdin? Çox yaxşı qutardıq ha. Pavarotdan döndüm ha. Dedim sən öl, küşüb bəqət üçün qohum ərəvan canlıysan, qapı-qapı. Hər oğlan o pavarota girənməz da. Aman döndüm oradan. Mən bu pavarota görə ayrıca bir nəzir verim gələk. Yaxşı qutardı, yaxşı. Dedin mi ki, sənlə işi var, bir ideyası var, sənlə söhbət eləməyəcək? Dedin demədin. O da dedim, o da yadındadır. Sən, əmr, bir dənə söz deyim, mən onların deməyinə dedim, tanış elədim siz. Daha mən demədim ki, sən araşdırmadan, eləmədən çıxart 30 mini qoy elədin zibinə, sonra da düş axtar. Mən eləmişəm, sən, əgər mənim günahım varsa, düşün mən axtarım. Mən sadə söz tapamıram, deməyə.
Sənin varlığın, sənin orada olmalın, sənin kəlmən. Bəs edirəm, mən ona çıxardım o pulları sayam. Mənim kəlməmə bax, ha. Mənim kəlməmə. Nə oldu o vaxtı bank gəlib mənim şəkillərimi məhləmizə vurub məni biabr eləyəndə? Bir elə yalvardım, yaxardım, çıxartdım, bir qəpi pul vermədik. Nə oldu onda mənim kəlməm kifayət eləmədi? İndi mənim daim oğluna görə mənim kəlməm bu qədər önəmli oldu? Nə oldu? Nə dəyişdi ki? O vaxtdan bəri nə dəyişdi ki? Ay, sən məni güldürmə. Ay, sən məni güldürmə, ha. Mən bilirsən, o vaxtı sənin o bank şəkillərini divara vurub səni biabr eləmək istirdi. Hə? Onda bilirsən, saniyə pul vermədi. Hə? Bilirsən? Derə bilək də. Ay, soq, o deyim də. Ay, yadındadır mı siz bizə elçi gəlməmişdən qabaq? Biz düşdük, əl-ayağa getdik bir qonumdan, qonşudan, məhlədən sizi soruşaq ki, görək bunlar nətər adamdırlar, bunun dədəsi nətər adamdır. Hə? Ay, onda qonşular dədənin o banka olan borcuna görə bank şəkillərini divara vurmuşdu. Onu göstərdilər, dedilər de, bax bu kişinin oğludur. Dedim, yağın örgəncəlisiniz də, onu qürüdə vermədim. Ən azından o qədər cümlənin içində bir dənə o kişi sözlə görə təşəkkür edirəm. Evet, deyməz. Məşə belə hörmət olası qudanıza qarşı. Nijat Bala, sana bir söz deyim. Nəcəm? Mən sizin nəsli tanıyan adamım, bunu bilirsən. Sən mənim, bax, sən mənim kürəkənimsən, düzdür mü? Bax, dədəni də tanıyıram. Bibini elə lap yaxşı tanıyıram. Üzümün qırışmağının, asılmağından bilinir ki, yaxşı tanıyırsan, amma da biz işləyik də. Hə, bax, bala, sizin nəsildən hər cür adam çıxıb, hər cür. Bunu mənim deməyim ehtiyac yoxdur. Amma sizin nəsildən maşennik çıxmayıb. Bax, indi ona görə də sağ deyirəm ki, get o ələddini tap, hə? Mənim pulumu gətirsin. Eşdin. Hər tərəfi danışırsan, belə tutmaq olmur ki, nəsli təlifiysən, yoxsa lağlığa sarırsan, mən də qalmışam belə. Fikir də bildirəm, bura tam olaraq. Nizat, bala, Azim. Hələ ki tərifləyirəm. Amma, burada amma var. Bildim, yəni... Pulumu qaytarın da, yəni. Tərifləyirsənsə, yəni ən azından bunun obüsü üzdə var da. Lazımdır ki... Yox. Mən dedim, pulu vermirəm. Desəm ki, yox, vermirik, hə, ondan sonra fərasətini göstərərsən, hə. Bunu tapdırək. Yaxşı, bax, mən burada, sən burada. Aydın. Alma desəm, çıxarsan. Armud desəm, çıxmaz. Hə, nə alma, nə armud? Nə daşsın? Yox, Günəl yazmışdı, deyir, alma alarsan, deyiləndə onu şeydir. Hə, o şan xətrinə dəymə, nə istəyir al? Sevmir, sevməsəm, təkrar et bir də. Çıxabama görmə, hə. Gəl bura. Gəl yorma bura. Gəl bura. Biraz bura gəl. Biraz da bura. Yox, burada. Ekskursiya sən, sən məni. Sözünü də görürüm, dedin, camadın üstündə ayıbdır. Şəhərdə, indi çıxmışıq qırağa. Eşdirəm səni. Nə deyirsən, insan? Nədən? Sən nə deyirsən? Mən nə deyirəm? Ha, nə deyirsən? Mən nə deyirəm, ha? Mən cəhənnəmi köynəyin hayifdir, niyə cırsan ki? Pul verib alırsan, əziyyət çəkirsən. Deməli, sən hansı ətdə çatırsan, hə? Mən niyə bunu çırdım, hə? Sən də ürəklərsən, xaç ürəklərsən, mən də xoruzlandırırsan, sonra qalıram belə. Sənə xəbərin var ki, mən qaynatım sənə görə mənə itin sözün deyil, hə? Qardaş, sən, yox, ümumiyyətlə, sən kimsən? Kimsən, kim? Sənə görə mənə itin sözün deməldi, mənə çaşdırırsan. Aynı can. Hər sözə reaksiya versək, biz gərək yaşamayaq. Sözdür da, deyib gedir. Ora rahatsızlığa bax, sən rahatsan, mən narahatdan başa düşürsən, sən öyrəşirsən. Mən öyrəşməmişəm axı, bir gənçə belə şey görməmişəm. Həcəmə pul istəyir. Pulunu istəyir, haqqı var. Haqqı var pulunu tələb eləməyə. Mən sənə bir söz deyim, bəra. Sən bu söhbətdə səhvsən. Səhvəm. Mən səni inandırım ki, o kişinin pulunu qaytarmaq lazımdır. Məni burada səhv çıxarmayıb. Mənim bir dənə o yadmalı ki, cizimdən pulu çıxartdı belə sənə verdi. Bəli. Sən yadıma gəlmirsən. Sən orada nətər itdin, onu görmürəm. Bir də qanətəm o söz yadmalı ki, piyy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 y
aparmayıb. Bu dəqiqə surət zamanəsidir. Mən də zamanə ilə ayaqlaşan adamam. Tez bazar çıxır. Mən səni ayaqlamayım da. Ayaqlamayım, olsa köynəyim cırılır, soyuq bir tərəfdən əsəmə toxunur. Sən qanqan deyirsən, ne qara? Sən davadalaş axtarsan. Sən elə bilsən, mən istəmirəm pul qaytaraq. Ay, ikimizin canı deyirəm, mən səndən də çox istəyirəm ki, o sən qaynatanın pulunu qaytaraq. Sən mənə bir dənə hədd etsən, ikicə günə, ha, ikicə günə kişinin pulunu artıqlaması ilə qaytaracaq. Bura bax, ya. Ay,
Sən istəmirsən ki, imkanlaşasan, gələn gedə sənin dalınca qayıtsın desin ki, buna bax pulu gördü, qudurdu. Hə, niyə istəmirəm? O kim istəmir ki? Mən şəxsən istəyirəm onu. Ayso, sən istəmirsən ki, məclislərdə anekdot danışasan, belə duzsuz da, belə şiç. Hamı da gülsün ki, nə var, nə var, bunun pulu var. İstəmirəm, istəyirəm, niyə istəmirəm? İmkan verdi onu da. İmkan verdi. İstəyirəm, mən bax, bir yerə yeyirsən, ha, bax, elətdir. Bu da kəsəməş deyil, əlimi cimmə attım, 4-5 dənə beşliyim vardı. Maaşından qalmışdı. Əlimdən aldım ki, sənin cibinə 100-200 lirə yaraşır, sənin cibinə peşlik yaraşmır. Bulaq az, o peşliklər var həmən, yeni yadma düşdü ya. Səni peşlik ağacından yıxıl, biz burada milyondan danışırıq, elə peşlikdən tutursan ya, bir gözlə də o. Onu ayrıca söhbət edəcəm səndən. Qaqa, öyrətmək olmazsın, sənə bir məsləhət verim. Bax, bu biznesdə səhmləri artırmaq üçün biz gərək ən azı bir dairəvi masa arxasında oturaq söhbət eləyək, hüquqşünasları yığılsın, müqavilələr bağlansın, sərəncamlar imzalansın. Bu, belə davadalaş yeri də öyle bu söhbətdir. Bir dəqiqə deyin, yadında qalan bir dənə səhim söz oldu. Səhim zat nədir? Mən pul görmüşəm, mən hansı səhimlə danışsan, nəsən? Səhim nədir? Belə səhim danışırsan, mən də yeyirsən, sonra qalanmam belə. Qoy bir dənə istesalat başlasın, pul özü sel kimi axacaq, səhim dalınca səhim. Sən öl deyirəm, qudurasan. Pul girəcək, qudurasan. Arayı da köynəsi qaldım. Gözdə, dayın oğlu öl. Qardaş, bir dənə sən olar. Sənin dayın oğlu ölməyib, geyin bunu, tez geyin. Pəs qaqaş, ayıbdır. Burada qalandı da, deyir evə çatıram da, evi buradadır. Sən geyin, sən geyin. Başqam şalvarımız olsa neyilər, deyin. Ölmüşəm mən, ən azından öz şalvarımı verərdim sənə, səyə görə mən nə tər gəldi gedərdim. Nə dərsin var, sən şalvar geyindin, geymədin, eyni şeysən, nonsuzdur. Geyin, qara, canım üçün deyirəm, pul gəlsin. Ondan bəlkə 10 dənəsini alasın. Bu var, bunu belə turlayasın ki, bu mənə lazımdır. Verəsən, kasıbçısı var. Bu da, ara, evi tikisin, çim də arada. Bunu düzəltdirib özüm deyinəcəm. Yavaş ol, yavaş ol, yavaş ol. Sən nəmli safirkəyə sevirdin də, bir dəfə yaşladın vəsəliyir də. Burası, şöyə nə deyirəm, ya? Sən dediyin ideya əslində yaxşıdır. Amma mən fikrimi yandım adam, qoy bir dənə sözümü deyim də, qoy bir dənə sözümü deyim. Mənə bax, mən bunu hesabladım, elədim. Mən qanatan verdiyi pul bəsələməyəcək ya bizə. Gözdə, mənim kartıma pul atmalıydılar. Görüm, oturdu, bir dənə səbir ol. Bunu aşağı yuxarı yalanma eləmə də, bəyək ədəbin pulunun özünə konta vurmadın sən. Başmıraq. Haradan tapacaq pulu? Elə burdan. Haradan o? Burdan da bu sən iş yerində. Burda? Həy. Dən görək bəlkə hansıda divanata pozaq qoymuşsa xəbərimiz yoxsa. Dur görməm də nə qədər. Sən zambir otur. Baxma da, bir dənə üstündə də otur verəsən. Bir gözdə də bir təntimə. Qulaq az. Sən bir dənə müdürdən randevu al. Girək içəri, mən həll eləyim, çıxım. Bax, hər şeyi hazırdım. Sən deyilə, hər şeyi mən aldırsan. Randevu zat, nətər alım onu mən, hardan alım mən? Bunu gələndə yolsuz denən alım da. Pulla da öyle, mən səni xərcə salan alam. Randevu, görüş, iş, zaman, rəsmi, vaxt, al, girək içəri. Hər şeyi hazırdır. O mənə deyilsin. Buna qol çəkmişəm. Mədəni sözləri hardan tapırsan, onu bilmirəm də. Bax, məni yiyən odur, o mədəni sözlərim var, məni pişirən odur. Sərbəst ol, Nizam, sərbəst ol, narahat olma, yaxşı olacaq. Üzrə sən narahat edirək. Bu mənim daim oğlu Ələddin. Ələddin tanış ol, bizim rəhbərimiz Akşin müəllim. Sağ ol. Sağ ol. Xoş oldu. Bir tərbiyən olsun, qanacağın olsun, mərifətin olsun, rəhbərin nədir? Deyirəm, mənim böyüm. Mənim əlimi çörəyə çatdıranım. Yox, bunlardan utanırsanızsa, deyirəm, ən azından ata əvəzim. Çatdana ata deməkdən öz atağın adı yaddan çıxıq xəbərim var. Anlıdan kimsə sual verirsə ki, atağın adı nədir, fikirləşərsən, neysən? Şirin dağım. Akşin müəllim, mən hər şeydən öncə sizə özəl, xüsusi hazırlanmış hədiyəmi təqdim eləmək istəyirəm. İzninizlə. Buyurun. Buyurun. Can sağlayın. Mənə bax, o kesin mənə verdiyin o şarikli ətirdən deyir. Mənə tanmırsan, onu məlumə versən. Kesin buradan belə-belə vurdum, bayra çıxdım. Cəmat dedi ki, Anizad, o nədir sənin üstündə kuruznik samolov keçir? Ona üstünüz izlə qalın burada. Dədədi, qarışdırıbsan da, üstünə, sakitdir. Akşin müəllim, bir daha onu qeyd edəyim ki, mən bura gəlməmişdən qabaq, sizin xasiyyətinizi,
xarakterinizi, gündəlik yaşam və həyat tərzinizi maraqlandım bir çox insanlardan və sizin bütün kriteriyalarınıza uyğun olaraq həmin ətri hazırlatdırdım. Xasiyyətinizə uyğun. Çox sağ olun, amma nə soğudu öyrək? Yox, yox, birazdan açılacaq. Vurun, gəzin, dolaşın, açılacaq. Nə güzel qoxu gəlir, haradan gəlir bu? Kimdən gələcək? Ata əvəzimizdən. Ata əvəzindən olar. Can sağ olun. Geyim də süper. Buyurun, Nicat bəy. Görüşümüz nəylə bağlıydı? Vay, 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 vay. Nicat bəyi gördün də, işte. Bu müdə rəhbəri mənə bəy deyir, ya. Sən canın sonra mənə burada əksizmə də. Sonra məni camatınızla fitnə çağırmarsın, yaxşı? Qovu, hürmət qalsın. Ə, narahat olma da. Bunun adına ətrək mi hazırlatdırmışam? Hazırdır. Sən bir dənə güc ver. Ə, nə ətri? Hansı ətirdən darsan isəni? Sən bir dənə dua elə ki, ətir, o ətri vurmasın. İnandırım səni ki, o ətri vurduğu an var, ha. Həmin andan səndən bağlı açıq eləyəcək. Ama sənə deyirəm. Çox, çox tələsirsən. Kür, darıxma da, darıxma. Nə gözəl, qoxu haradan gəlir, ələtdin, hə? Artıq yayılıb, şaxələnib. Nə gözəl qoxu gəlir. Şöləniz bürüyüb bütün. Akşin müəllim. Sözün açığı, Nizatın böyük problemləri var, ağır bir vəziyyətdədir. Qaynatasının yanına getdi, əli boş qayıtdı. Bir-iki qohum əqrəbası var, onların qapısına üst tutdu, əli boş qayıtdı. Hətta inandırım sizi, bibisinin iki ərinin yanına getdi, əli boş qayıtdı. Boşa düşmədim. Sənin bibinin iki əri var? Yox, axşam mərhəm, səhv başa düşdünüz. Özüm də şok oldum, hep bütün bir. Mənim elə bir iki bibim var. Uh-huh. Normalda, yəni, hərəsən də bir də ər düşür də. Yəni, iki bibimin kəri o məndə demək istəyir. Normal danış da səndə. Sözümün canı odur, Çarçın müəllim. Oturduq, fikirləşdik, gördüm, çox əzab əziyyət çəkir. Dedim, Nicat, bu pulu ancaq və ancaq bizə Akşin müəllim verə bilər. Və gəldim sizlə görüşdüm, tanış oldum, gördüm doğrudan da elə bir insansınız. Və çox sağ olun ki, bizi qırmadınız, ümidimizi üzmədiniz, pulu verdiniz. Yaxın zamanda biz o pulu qaytaracaq. Dur. Harada aldın pulu? Pulu harada aldın ki, sağ ol da deyirsən. Anlamış. Akşin müəllim, üzr istəyirəm. Bir dənə dilinizi çıxarda bilərsiniz. Bir damcı, söylə. Boşa düşmədim, Nicat bəy, bu nə deyir? Bir dəqiqə, Akşin müəllim, yoluna qoyuram, bir dəqiqə. Snapchatda sonra rəhbərin dilini nə çıxarsan qabarı? Bir gözlədir. Aşkım, mən üzr istəyirəm. Səhv başa düşdünüz. Ricə eləyirəm, xahiş eləyirəm. Bir doğma insan kimi bir balaca çölə çıxarın o dilinizi, bir balaca. Odur. Canım üçün odur. Canım üçün bu dil yox deyə bilməz. Bu dil ancaq hə deyib xeyirxah kişilər görmək üçündür. Bu həmin dildə. Mən adamı dildən tanıyıram. Yaxşı, nəsə xoşuma gəldi. Pulu mən verəcəm, Nicat bəy, amma pulu sizdən alacağım. Təbii ki, təbii ki. Füçün məlim, görüşürük. Nicat, gəl. Gəldim, Ələtdin məlim. Bir şey satmış, yəni pul həmişə veriləndə ona verilir, amma alanda məndən alınır. Ələtdin məlim, yenə də üzrü sayın o dil məsələsinə görə, yəni planda yox. Yox, yox, narahat olma, özümün də xoşuna gəldi. Bəzi yerlərdə işlətməyə dəyər. Çox maraqlıdır. Bak, çox maraqlıdır. Həqiqətən çıxartdı zor. Oldu, Ədvan. Çox sağ olun. Yaxşı yox. Sevir, sevmir, sevməsən, təkrar et bir də. Kələ, nə olub yenə mısmırığın yerlə gedir? Yerlə gedər də. Sənə min dəfə demişəm ki, mənə dostlarımın sizinlə fitdən çağırma. Hörmətsiz eləm səni məni. Biz onu xoşlayırsan. Xoşlayıram, onun nə dəxsi var? Onu xoşlamayan var ki. Buna bax, hər cürəsini almışam, göy rəngi, qırmızı rəngi. Kələ, şəkərsizi də var, hamısından almışam. Canım sağ desin, bu ləq diamond, dana səlin kimi, qara. Və mahit olusu, sevirəm dana bunu. Məlkə də göydü ha, bax, sonra demək ki, bunu mən sevirəm dana. İş dana iç. Çox tatlı deyil. Keyfi biz onu açdı, bu heç. İndi biraz da gəzək, sən keyfim aç. Biraz düz çətindir, görək də indi nətər olur. Buna bak, buna bak. Biz onu işdi, nətər civəyə döndü. Nətər civəyə, civədir ona, civəyə, civəyə. Düş qabağıma görmə, ə. Ora nə yazılır? Qardaş... Əşdən sıxaq da, qardaşlar mebel fabriki. Gədə səri-sərini tanış edib, burası özünü adam kimi apar, yaxşı? Yaxşı. Gəl. Gördüyüm bu hissədə də
yumuşak ne kadar divan kreslo var, hamısı yüzlüler burada düzenlenir. Mesela bu derizcimizi. Ne? Gel, gel, gel. Bu parça yüzlülerimizdi. Yani bunlar da müşterilerin istediğine göre değişir. Ne geçekte? Gel. Bak gördüğün bak bu mebellerde bizim fabrik tarafından Səhiyyə için hazırladığı mebellerdir. İstənilən zövqdə, istənilən dizaynda hazırlayırlar. Gel. İndi gəl sənə bir dənə, biz möhtəşəm bir şeylə tanışdıq. He. Deməli bizim bu smart masalarımız. Bak görürsən? He. Bak telefonu qoysan bura. Gördün zaten qeybdir. Yuxarıyik. Mobikin qızı. He. Üstüne qoysan soydur. Çayı isti-isti qoysan, bak bir sabına qalıb qoymuşam. Təzən qoysan bunun üstünə, isti saxlayır. Boşluq olanda kanonkan qoşursan, bakıya qulaq asırsan. Gördün, bu oyun çatmır, buradan idarə edirsən. Bu nə qəşəkdir, bu nə qəşəkdir. Qaldırmaq istəsə, bir dənə belə edirsən, qaldırırsan. Canım üçün qalxır. Gördün? Belə. Nə qəşəkdir, nə qəşəkdir. Dədənin beynini doldur da, bir dənə cəhizi gətir bundan. Həmən ondan alacaq. Burada da istənilən ofis mebelləri hazırlanır. İstənilən zövqdə, istənilən rəydə, istənilən dizayn. Bax, gördüyün bax bu məktəb partalardır, məktəbli stullardır. Hamısı gördüyün bax bu qardaşlar. Mebel fabrikində istehsal olunur. Çox gözəl, çox qəşək. Bunları sənə niyə təqdim edirəm, onu bilmirəm. Amma yenə də gəl də, gəl. Göstər, dana, göstər. Görüm, harada işləyirsən. Göstər. Çox qəşəkdir, çox bəyəndim. Prosto, prosto. Prosta, prosta. Mənim dədəm axıb, mənim cihizlərimi Amerikadan zakaz eləyəkdir. Amerika? Hə. Sən ged o dədənə denən ki, qardaşlar mebel fabriki burdan Amerikaya özləri mebel satır. Onlar özləri burdan alır. Sən hardan alasın? Buna bax, yə. Gördüyün bağımın bu yüz maşınları da bizim fabrika məxsusdur. İstehsal olunan bütün mebellər tam təhlükəsiz olaraq ünvana çatdırılır. Demək xanım, biz dostlarla məsələdəşdik. Onlar da bizə Baku Holiday Travel məsələ gördülər. Dedilər ki, orada turlar daha sərfəldir. İndi biz də dayıoğlunla istəyirik gedək istirahətə. Nə bilim, Maldivə getmək istəyirik, Bali getmək istəyirik, Şirlankaya getmək istəyirik. Bizə bir iki dənə məlumat verərdiniz də zəhmət olmasa. Baku Holiday Travel-la səyahət etmək çox asandır. İstər ofisimizə yaxınlaşmaqla, istər Ulduz 2227 nömrəsinə zəng vurmaqla, istər BHT az saytına daxil olmaqla siz səyahət paketini əldə edə bilərsiniz. Ölkəmizdə bir yenilik kimi bizim BHT az saytına getmək istədiyiniz şəhərləri və tarixləri seçirsiniz. Sayt sizə avtomatik səyahət paketini təqdim edir. Döşəkdür, qlas bir bolu. Sən biletlərin pulunu həll elən, qalan hər şey mənim etdir. Qalan nə? Çünki 2 dənə döşək pulu götürüb gedək. Mən bunu başa düşdüm. Sən də niyə Maldivə gedirəm, onu bilmirəm də. Kimdən gedəsən də? Yad adamdan gedəsən. Hə, nə? Anatomiya şov. Hələ gedim, məni bilmirəm də. Uzatma da uzatma, soyutma, soyutma. Xanım, həll elin, biz gedək. Alo? Hə, bacı? Az onu hamı soruşur, nə tər arıqlamışam. Deyim, dana, Slim Veki ilə, yəni Slim Vaki. Mediatek şirkətinin məhsuludur. Tərkibində limon turşusu, xrom, yaşıl qəhvə toxumlarının ekstraktı, gaval meyvəsi ekstraktı, zəncəfir köklərinin ekstraktı, Boswellia serrata qətranının ekstraktı, guarana toxumlarının ekstraktı, seylan darçın ağacının qabığının ekstraktı. Slimvik dərman deyir, bioloji fəallığa malik qıda əlavəsidir. Abajı qətiyyən hormonal deyil, dana. Az pilləri belə əridirik. Canım üçün
az, iştahı da azaldır. Bəli, xolesterinin miqdarının yüksək olması damarlarda ərpin yaranmasına səbəb olur. İnsult, infarkt kimi problemlər törədə bilər. Bu slim diyet orqanizmi cavanlaşdırır, immunitetin zəifləməsinə imkan vermir. Sağ nömrə deyirəm, yaz. 010-390-60-90. Antika signoret dekoratif boyaları. Abi, işi qurmuşsan ha, nə məsələ de? Hı, təzə mağazını açmışıq da, bir deyib, boya satırıq, boya. Daxili və xarici səthlər üçündür. İstənilən dizaynda teksturanı əldə etmək olur. Sağlamlığa da ki, heç bir ziyanı yoxdur. Özdə rəsmi distributörü bizik, Master Tos mağazası. Bizim boyalar İtalyanın premium boyalarıdır. Ha kökən, istəyirsən sənə bax, permanent boyalarda verim. Hə, o yaxşı edirsən, o qalsın mənim gələn dəfə evimdə. Mən işi qutarmışam da, sən də işi qutarmışam sonra. Sevir, sevmir, sevməsən, təkrar et bir də. Ha, sən niyə qoymuşsan, mən gedim işləyim, bax, nə istəyirsən mənə? Əvvəl dərdimi kimə deyim, hay? Gedim qonşunun ərinə deyim. Hər arvadıqdan dəhdəşirəm səndən. Ma baxıq. Deyirəm, mən müğənni kimi istəyirəm birinci mahnımı bir meyxanaçının mahnısının üstünə yazdırım. Sözlərimi... Meyxanaçının meyxanasının üstünə olar da? Hə, dana, hə, ondan. Bax, məsələ. Nazəninin bir mahnısı var. Ah, o şirin xatirələr. Gözəl. Bu mahnını rəhmətli Vüqar yazıb. Allah rəhmət eləsin. Aha, sonra? Sonra bir mahnı var, Əminənin bir mahnısı. Mən bu dünyada ədalət görmədim, kını görmədim. Aha, əladır. Bu mahnını da rəhmətli Aydın yazıb. Allah ona da rəhmət eləsin. Aha, sonra? Ondan sonra... Əlad edirsən, aha. Ondan sonra o Çinarənin bir mahnısı var. Vurulmuşam bir yara. Aha. Bu mahnını da Rəşad yazıb. Allah onda kömək olsun. Aha, sonra? Sonra... Sən neynəməksəni, sən onu de görüm, sən neynəməksəni, onu denəm mənə əsas. Cırtqoz, mən də istəyirəm ki, Baləlinin mahnısının sözlərinin üstünə öz muzikamı yazdıram. Şey yox o. Səs eləməyin, dərviş Parici partladır, nüh, bagadir, nüh. Sənə halaldır, dana. O əyni vədir, o sənin əyni vədir. Sən halaldır, dana, kələ, sən halaldır. Kələ, qulaq az. Baləlinin o cünə, bax, üst-üstə hesablasaq, bəlkə bir 5 dənə belə şeirdən ibarət olan kitabı var. Necə ilə burada bir normal sözü seçib, onun üstə mahnı yazmışsan? Yaşlı xalalarla, balazalarla, nə ilə? Bəyənmədin elə mi? Nə, düş qabanma, düş qabanma. Bəyənmədin lan, sən mənim heç nəyimi bəyənmirsən lan ha? Bunu nə taralladın balkona çıxardın, tulun niyə? Bəs sən, yaxşı, bax, oxudun, düzdür. Nuh, baqadi, nuh. Mən söz oxudun da bir qadın kimi oxudun. Oxuyacam. Yaxşı, bax, sən qulaq asan. Səni dinləyən, sənin tamaşasın, sənin izləyəcəyin deməyəcək ki, bax, bunun əri hanı. Mən axtaracaq da sərsiniz. Bax, o sualı versinlər, nə deyəsən? Deyim, dana. Mən sahib bir əri başlarına deyirəm. Aha, buyurun, Cüneyt xanım. Ma belə suallar verirsə, mən deyəcəm ki, ma qəti şəxsi həyatım barədə sual verməyin. Versəniz, cavablandırmayacam. Sözünüz var, sənətdən danışın. Sənətə bax, ha. Səndə də belə dağ boyda sənət var axı. İnandırım sənə ki, sən verişə tək çıx. Bəlkə o sənətindən danışıb tutarasan. Heç inandırım sənə ki, o da məsələ mazal. Sən aparıcı ehtiyac yoxdur. Sən elə aparıcını yerə çıx, özünü təqdim elə. Deyirə ki, belə bir müğənni var. Heç kimcəm mənə danışıram. Əlbəttə ki, elə çıxacam, tək çıxacam. Və nətər, və nətər olmalıdır. Vay. İncə sənətə bax, nə bilə düşdürəm. Hə, sən, bizə nətər. Bax, oxuyursan, qəşək mahnılardan siz, bayaq sadirin yamsın. Onlardan birisiz qəşək yoxu da. Varım deyək. Bax, varım da oxu da. Bu faqadının orada, sən yaraşır o. Yaxşı, biri də var. Bax, biri də var, onu da oxuyacaq, öz fikrini dey. Bunda ürəyim başlayın, aha. Bu akşam ölürüm, beni kimsə tutamaz. Sən belə tutamazsın, yıldızlar tutamaz. İnandırım səni ki, inandırım səni ki, tutduğun ən gözəl işdir. Sən canın, nə, bu mahnını oxumaq? Nəsə də, dedim. Dedim də, nəsə də, ona bir arif insan lazımdır. Nəsə, gəl.
gəl, gəl də, gəl də. Səni sevmir, sevməsəm, təkrar et bir də. Qardaş, salam əleyküm. Salam. Bu sizdə Slimbekdir, nə, bir dərman var sizdə? Var, bəli, var, var. Slimbek dərman deyil, qidalar vəsidir, əzmi yaxşılaşdırır. Arıqlacı vasitə kimi istifadə edirlər, arıqlacı təsir böyükdür. Qanda xolesterinin miqdarını aşağı salır, ürək fəaliyyətini yaxşılaşdırır. Deyirəm, evdəkilər günəli deyirəm. Xaçdan yer, sonra da axşam bundan qəbul edir. Canına baxır, canına baxır. Bu kişilər də qəbul edə bilər də? Bəli, kişi, qadın fərqi yoxdur, amma qəbul edə bilər. Mən maraq öldürüm, də. Bu dərman neyirsən? Gedik qardaşım səbəbləyən, dəşən kofi alsın, vur bədənə. Məlim, o kofilər kimyəvi tərkiblidir. Bu, size təbii vasitədir, Slimbeek. Efektdən başqa olur da, görsən? Bəli, bəli, bu çox gözəl dərman vasitədir. 2 dəqiqə tabutunu götürüb bayraq çıx, gəl. Eşitsə mən bir oğlum, mən ümumiyyətcə axır vaxtları fikir verirəm. Harada pul söhbəti olur, harada əlini cibini atırsan, məni çıxardırsan. Bilmirəm də, bax sənin cibində nə var. Amma üstü açılacaq. Sən üstü açılacaq. Sağ olun, qardaş. Sağ olun, sağ olun. Verin məlim bunu. Sizin zəhmət olmaz. Tezcə. Qardaş, maşın soğdu. Yaxşı qanal. Fikirləşdin, nə edək? Fikirləşdin deyəndəşir araba, tutunun biri hazır. Bir balaca maya buraxan olsa, yığıram Çini, 1000 dənə də qoyurlar tıra, göndərirlər bura, başlayırıq şimdizə. Çindən tok rəngdən maşın vurmursan, niyə? Belə asan dur. Nəzir qüsusu deyil bu? Bu, məsələn, çətinlikləri var da, bilirsən də? Ay, elə danışırsan ki, sən can, bir dənə buna bax, bir dənə bunun gözəlliyinə bax. Adam istəyir yanından keçəndə bir dənə niyyət eləsin, pul atsın ora. Haralara qoyasın, nə fikirləşmirsən? Sözün açığı nicat fikirləşmişəm. Ən birinci missiyamız samolyot. Yerləşdiririk bunu samolyota, hələ ki, heç kim görmür. Samolyot tribunələ yaxınlaşanda. Samolyot? Samolyot. Sanatçısı adam, sanatçısı biləsən. Stüardessa xanımlar nəzir qutusunu götürür, gəlirlər, qoyurlar ortaya ki, hə. Ay gözəl insanlar, nəzirinizi atın, tribuneldən saxsalama çıxın. Nətər idiyadır? Qulaq az. Bu başqa başda. Həmin dəqiqə sən elə bir momentin ki, nə istəsən verərsən də ya. Yaxşıdır, yaxşıdır. Roş, git, götür gedək. Gedək? Sən kömək eləmə, beynin ağrıyar. Yox, narahat olma. Gəl, kömək eləyəm də sənə, deyil. Sən mənə maddi və mənəvi kömək olayım. Qaraba, birini də qoyuruq bura, məktəbin girişinə. Ay, məktəbin qabanı nəzik su qayırlar. Ələsdir, nədir bura, məlimələr üçün qoysam bunu? Ki, bu gün dərsin yaxşı keçsin, ala bir man. Məzələrsən. Savadsızsan sən, buca. Ay, bu iş sezonluq işdir. Bu iş bir sənin nədir? Elə bir dəniz qırağında 3 aylıq obyektin var. Sezonluq iş nədir? Sən qadan geyim, dükanıdır, restoran zatdır, nədir? Məktəb də, bildiyin məktəb də. Bir boyu məktəb də bu. Çox belə. Bax, Nicat. Məktəb qutarır. Bu şagirdlər qəbul imtihanını harda verirlər? Bax, belə məktəblərdə, düzdürmü? Şagirdlər girir imtihana. Bütün valideynlər düzülürlər buralara. Nə bilim, əlində qazet, su belə fırlanırlar, düzdürmü? Həmin vaxtı valideynlər dua edirlər ki, balam filan yerə girsin, balam filan yerə qəbul olsun. Həmin ərəfədə belə çörürlər ki, burada nəzir qutusu var. Gəlirlər, elə pullarını atırlar, niyyətlərini elirlər, nəzirlərini atırlar. Qəşəng olur. Bir dənə nəyə xoşmur gəlir? Məni yeyirsən, rahat yeyirsən məni. Niyə inanıram sənə bilmirəm, amma inanıram. Nizam, dişxənd eləmə, nəzir tutusudur. Dişxənd eləmə. Yaxşı. Elə ki, işimiz uğurlu olsun. Yaxşı, işte, burada qalır da onda. Yox, bunu bir dənə qəşən yer seçək ki, hamı görsün. Ha, işte, yaxşı. Yaxşı mı? Yaxşı, keçsin. Onu itirmə, içində sənətlər var. Da, sənətin boş qalsın. Yaxşı, get, get. Gəl. Bəlkə kölgə bir yerə qoyaq ki, imtihan vaxtı valideynlərin başlayır. Səni sevmir, sevməsəm, təkrar et bir də. Ölüm, dana bu biz onunla yana. Biz 20 ilin ailəsi döyürük, hərə öz aləmində olsun. Sana söz deyirəm, cavab ver. Bir dəqiqə deyəm, bir dəqiqə səni burada görürəm ki, mən. Ələtdən zəng çatmır, ya? Çatmır, çatmır da. Day da yaxşı. Özün ələtdini əlmirdin. Deyirəm, bəlkə öz abr elif gedir. Abra bax, ya. Abr, abr ələtdin. Ələtdin, abur. Sən heç cürə uyğunlaşa bilirlər, abur. Qohumundur da, qan çəkir. Biz indi araşdırmayaq da, nə var, nə yox da. Deməyək də. Bir dənə zəng çatmır ya. Deyirəm ki, sən bu banka krediti olub, kredit günü bankın zənglərini açmayan müştərilər kimin ələtdinin zənglərini açmır.
İndi belə nə yaxşıyəsən bu ələtdirə görə belə nə rahat olursan? Nə rahat olaram da, dayım oldu. Evdə mənim adım verib çıxı. Pişin gözü qəritməsini, sinəndə gəzdirdiyin motordur. Bizdəki ətdir, ət, ürək. Ürək, ürək. Yox, səndə ürək var. Ha? Sən burdan bura kuxniya suyun dalınca özün getmirsən, məni yuxudan uyadıb göndərirsən. Duzraq. Elə oldu, elə mi? Deməli, mən səni gecə suya göndərəndə sən eləmişsən ki, mən qorxundan idəmirəm, elə? Elə? Yox, elə... Bənədi, bənədi. Yaxşı, nə olar? Eyb yox. Mən gecə susuzluqdan ölərəm. Amma yenə səni suya göndərməyəcəm. Elə də yatacam. Baxarsan. Fişo takın özün getmədin dana. Sən dana, gel dəftərə türlü söylə. Xayiş edəm səndən də. Usta bunun xorulusu bir tərəfdən. Ələttinin də yoxluğu bir tərəfdən mənim yuxumu təmizləşə çəkdi. Belə, usta bir yatıb, özünüzmə danışıram da burada. Mənim elə qaynatam düzəlir də mənim qohum əqrabamla mırtlaşırdı. Elə mənim nəslim, qohumlarım, əqrabalarım hamısı elə mırtlaşası nəsildir. Deyir ki, xalamın əri gəldi, camatdan pul yoxdur ki, mən murcuq biznesindən başlayıram. Mən camatdan pul yoxdur, getdi, hara getir, indənə kimi xəbər yoxdur. Bilmin əri, gəldi camatdan pul yoxdur ki, mən powerbank biznesindən başlayıram. Hürsün, o da gəldi, camatdan pul yığdı, çıxdı aradan, indənə kimi xəbər yoxdur. Eləsə, mırtlaşası nəsil ye, mırtlaşası nəsilir. Qara tam düzəlir, nə düzəlir? Əslində, heç özünə təsəllü tapamıram, Eymər. Yerəm sənə təhər. Nəzir qutularının açarı məndə olsaydı, bir təhər özümə təsəllü verib yatardım ki, açar məndədir, hara qaça bilər? Açar da ondadır. Özə gecənin bu vaxtı, nə yalan deyim. Məndə qararlıqdan biraz tırsmaq var da, özümə asılıyorum. Belə ki, belə canın puldan artıb döyür. Kişisən, kişi olursan, ayıb gəlsən, bəhməzin oğlusan, iyə, bəhməzin oğlusan, iyə sən. Bir şey ki, adı yavaşdan deyirəm, bunun adı da. Əvvəl axı, bu ailə çıxmazsan, sən ailə başsan, iyə, özün qalarlar, iki oğlansan, çıxın özün qalarlar. Çıxacam, sən ön çıxacam, əl. Çıxacam, sən ön çıxacam. Ay, sənin bana, bu nə oynuyor da gəldi başımıza. Ələttin, ələttin, ələttin. Gələsən də sənin gələcən yer buradır da, burada oturasın da sən ələttin, ə? Şəhərin nesilən yerində kutu qoymuşduk, hamısının içi boşdur, ələttin. Ələttin, ağlamaq istəyirəm, əsəbdən ağlamaq istəyirəm. Mən gecə yuxuda azdırıb hara getmişdir? Sənin elə düşüncən odur da, düşüncən odur. Ələttin əxtarırdım, ələttini. İnandım, yaxşı inandım. Nə oldu? Haradaymış ələtdin, tapdın mı? Tapdım, de gəlirdi gözdə, bir çay qoy, gəlir. Nə olur? Bütün pırları götürüb çıxıb aradan. Bu sənin nəslin qırmızı kitaba düşsün, yerini nə rahatlayırsan. Bu sən təpiyə çalacaq, dur gedə ələtdin axtaraq. Dur, dana! Hədi, mən gezə bilmirsən, tək çıxmayacaqsa gedək. Mən çıxırsan, dana dur, gedib tüm malımı dövlətimiz. Hanı mənim nas kimin bir tayı? Çox təşə eləmə, mən də ələyəqə düşürəm. Dur, dana, dur, bu saat təpiyi buraxacaq. Yaxşı, yaxşı, ələ. Dur. Buna bax, arvas mənə təpiyi atır. Buna bax, ələttin. Sənin mən ələttin. Ələttin, sənin var ələttin. Səni sevmir, sevməsəm, təkrar et bir də. Of, özümün problemim azmış kimi. Bu ələttin də gəldi, o ağızda ki nətər calaq eləyirləri. Bak, gətirdi özünü calaq elədi mənə də. Of, qaynatan da qərib adam deyil. Yenə əvvəllər haradasa pərdə saxlayırdı. İndi, o pərdəni saxlamır, elə gözü yumur ağızda açır. Harada ola bilərsən, sən ələttin? Sən adamı yandıran nə deyil? Evlərinə getmişəm, atasından soruşam ki, daha bəhə ələttini görməmsən. Deyir, ələttini mən koronadan bəri bala görməmişəm. Hələ atası mənə sualı verir ki, bəhəm ələttin başlar ki. Onu görür verirsən, elə belə deməyə evə gəlsin. Prost deyirsən ki, sənin evin var, bir dəndə ailəm var. Mən onu deyim, da bilmirəm nədir. Bir dənə günü yeri qalıb, trevud olsun da. Çünki adamın əlində pul tükəndə
iki tane yere kaçır. Ya Trevla ya da ki o rayonlardaki o üç bucak evler var ya. Ya da ki ora. Alettin, ne olan? Bir tane dua elə ki, sen burada olmadı Alettin. Kimizin zanı ağına bozuna bakmayacaksın ama deyirəm sana. Burada olmadı Alettin, ne olan burada olma. Burada olma Alettin, burada olma. Burada olma. Deməli xanım, Şarm Şeyx'də bir ay istirahət, nıx deyənə kimi yiyib çirik. Necə? Hiç sonundakı ali təhsiliniz yoxdur. Məktəbi yarımçıq qutarıbsınız. Yəni, şüpa deyənə qədər yiyib çirik. İstirahət. Bir də, çox üzr istəyirəm, mənim biletim S-class olsun. Business class. Nə olar, olmasın bu olsun, fərq yoxdur. Əsas odur, gedin. Xarici pasportumu verim. Zat. Evet deyin. Neresin burada? Senin gözler eliyle. Bunu söndür. Bunu söndür. Mamam diye yüreğine neyse damır. Anar et, anar et. Yığır. Ne akşam? 10 dakika geçti. Teşe tapan bir sen elettin. Hara çektirdin elettin, hara. Bak diyordun arkanıza su atardım da. Sən ürəyinə qurban ol məndən. Sən o su atan ürəyinə ruzu kəsmə. Sən kömək edirəm də nəsə tapırsan, görürsən? Sağ ol. Hara gedirdin? Səfərin haradır? Ay, nə səfər? İndən durdu, hara gedirəm mən? Sireyə bura nəyə gəlmişdin? Töyük budalmağa. Elə belə, elə belə bir var, bir ölkə atlayamırsan mı nə? Əbi, gözdə deyim də. İtaliyaya 550 euroya tur paket var burada. Hər şey daxil. Gedirik iki qardaş, deşək, dincəlirik, gəlirik. Stres atıq. Ha, sən bəsən, sən. Tapdın eləmi? Ha. Tapdın eləmi? Elətdim, başqa bana belə nətər azdırsan məni. Canıya sana bir dənə. Sən zamanlığın halda qaldı Elətdim. Sən bana nətər azdırdın əvvəllər. Yüngü var bir dənə ölkə adlanam da. Bir dənə ölkə adlanam, orada nəsə özümə təsəllif apacam. Deyirəm mənə. Ürəl ol. Ta. Baş hərfi nə olsun? Polisini soyuruq. Bir tane uçak diyeyim mi sen ne? Lüfteşleyin. Taftın eleme lüfteşleyin. Elettin, göne diyeyim. Yüreğin ağrıyır. Zat. Hadi. Canış, mümkünse hadi. Ya özün. Hı? Ya bir tane təcili yardım çağır. Ben buradan çıkayım. Ben özüm bayaktan hanımların yanında demirəm, ben pisam. Yıxılaram, eləyərəm, qoy demesinler ki. Elettin büdürədi. Ben meydanda tekrar olan bir ölümün zat. Öyle mi? Canım için ben ona layık bir ölümün zat. Yüreğin ağrı ile? Sancır. Nezarına çatdırırım ki, o kadar variantla gelmesin, yüreğinin yerine değişersen, yüreğ burada olur. Boşluk doğdu. Ben narratım. Hiç seninle full söhbət eləməyəcəm ha. Adi bir söhbət eləcəyik, sen benimle bayrağı çık çağırın. Gel. Yaxşı, hə, 100%. Bunu ben gözlürüm sen bay. Güzeldin? Gözlürüm. Hava da yaxşı dilerim, geçen çay geçeceğim. Hanım, siz de üzülürsen, her defa yarabsın içeri evinize bahis olurum. Bak bir tane aradan zırmamış ona deyip. Sağ olun, yürek nasılsınız, yavru nasılsınız. Yıkıldız deysem. Buraya iştirem. Zat, bibim ne terdi? Bibi kimdi? Mamanı deyirəm da mamam, bibim ne terdi? Ya mamam yaşıdır. O oğlu pisteletdir. Oğlu, mən. Mən oğlu. Niye mən oğlu deyirəm? Ola bilər, sual verə bilərsən, vaxt kazanmak için. Hansı oğlu? O yüzden senin kabahlarım ki, mən. Pis. Pis. Zat, sen öl. Aha. Mən iki gündür hiss edirəm ki, sən pissən. Sən haran ağrıyır, sən canı üzündür. Çəkinməyə biz qohumuq. Sən öl, həkimə zada gedir, bak gözün altı zada şişdi. Nəyin varsa, haran ağrıysa mənə denən gedək. Çekaba gəlmişəm, Ələtdin. Ələtdin, əvvəllər mənə keşə yazdırdı, ne? Sən özümə də yazdırdı, keşə yazdırdı məsəlsin, belə oturdum belə. Dedim ha, bu gün Ələtdin mənə belə oturardı. Ölümə deyirdim, küfürdüm. Sən nə oldu belə Ələtdin? Necə sən bir dənə şey tapamıyorsan? Ələtdin, bir niyə tapamıram ki? Aha. Bir şərait yarat, bir imkan ver, mən deyim da. Buyur, bu da razı sən, danış. Niza. Aha. Oldu? Mən işi yaxşı gördüm. Mütənim. Niza. Nəsə gəlir. Nəyi? Sən öl özümü yaxşı hiss eləmirəm, Niza. Ne oldu? Niza. Hı.
İzzat. İzzat, məni tut. Neca? Məni tut. Ələtçi, qardaş, yuxarıdan düşdü, bu bilmirəm, tanım. Ələtçi, məni qorunuzma, ələtçi, cəmat bağır, ələtçi. Ələtçi, qarşıda cəmat bağır, ələtçi. Ələtçi, özümü kirdim, yəni, bilmirəm. Gözlərdən su gətirəm, ələtçi. Bir dənə özünə alar, ələtçi, sən zəni ölüb eləmə də, qardaşım sana da, yaxşı da. Sən öl, başqa variantın yox. Kül başın ələtdir. Bir dənə variant tapanmadın. Stop kadr! Yayımın baş sponsoru Bizon, xüsusi sponsorları Qardaşlar Mebel, Baku Holiday Travel, Master Tools, sponsor Slim Way kapsulları.